Ümid Aslan kanalından hamınıza salamlar dostlar. Mən Ümid. Bugünkü videomuzda Emarca Battle Cast deyə oyunumuzu oynayacağıq. İlk bölümdən çəkəcəyik. Burada mən biraz oynadım ki, oyunu biraz başa düşüm. Dostlar, oyunun mənası baxın gördüyünüz kimi. Bu maş bəlkə özünüz də bilirsiniz. Baxın bu maşınları bir-birlərinə birləşdirərək daha böyük maşınlar əldə edə bilərik. Baxın, özünüz də indi görəcəksiniz. Baxın, bu buna birləşdi ikinci maşın. Mən 5-ə kimi gətirdim. Baxın, 5-ci levelimizdə artıq onda. Yəni bunu bir də hər levelimizdə buralar artıq. Bir də bıçaqlarla mən gücləndirmə edirik. Vacibdir bu gücləndirmələr. Onu da sizə göstərdim. Baxın, deyitə giririk. Əsas budur dostlar. Bunu gücləndirdiniz, pulunuz çox olur. Maşın fırlandıqca pulu artır. Onun üçün də 10 minlə bir dənə bıçaqdan alırıq. Mən aldım, 44-dən almışdım. Bir dənəsində güclənir, sonra olur 50 ədəd onun üçün dostlar. Bunu da baxın, taxdım. 6-cı maşınımız budur dostlar. Hər bir fırlan, bir dövr etdikdə 178 verir saniyəsinə. Yaxşıdır. Bu maşından bir də də alın belə. Bizə burada görevlər var. Hər bölümdən 10 dəqiqə atacağım dostlar. Sabah da bunun başqa bir oyunu gələcək. Başqa oyunlar da seçəcəm dostlar. Zəhmət olmasa da dostlar, videoya like atıb abunə olun. Daha oyunlarımız yenə gələcək. Videoda yenə görəv tamamladıq. Bunda qalmayacam. Bu maşın qutuları çıxacaq, onlardan alacam dostlar. Gücləndirdikcə dostlar, levelimiz də artır. 4 level idi. Belə var. Saniyə başına əlavə 13 saniyə bu gətir verir. O, bu yaxşıdır onda. Hələ öz pulumuzdan əlavə dostlar. Onun üçün də yığıb onu almaqla şərtdir. Xeyr, bunu da almaqam mən. İstədiyim var, indi o gəlsin sizə göstərəcək, əməkər gəlsə. Onun üçün dostlar. Beş minə gətirdik, amma çətin olur yenə də. Yeni bir gücləndirmə gələndə sizə deyəcəm dostlar. Dostlar, dediyim baxın budur. Balon kargodan bu special kutu verir, xüsusi kutulardan. Bunlardan mən deyirdim elə. Bunu bundan birləşdirək. Baxın, bu maşınlardan verir. Yəni, baxın, birləşdirdik. Bu da bizim 7-ci maşınımız. Dövrədə 375 vırıq. Pulumuzu yenə artırdı dostlar. Mən bunun sırasına görə... Bəli, hazır. Geçdik dostlar. Bir görevimiz daha, əla.
Baxın, yenə balon kalqa gəldi. Buyurun, burda. Əl oldu. Burada baxın, istədiyimiz maşını ziblə də ata bilərik. Amma mənası yoxdur bunda da. Yəni atdıq, yenə də dövq edib pul verir. Bir də dostlar, reklamları çoxdur dostlar bu oyunun. Reklam gəlsin, çıxacam. Ne oyunlardakı reklam, belə oyunlarda reklamlar çox olur. Dostlar, bu 7-ci maşını da gücləndirdik də sizə deyərəm. Dostlar, 10.000 manatımızı yığdıq. Baxın, indi sizə bu çarxların necə alınmasını göstərəcəyəm. Burada baxıb göstərdik, məsəl üçün, bu endirimdir. Elə bir maşınlarda endirim verir, hər maşın aldıqda. Mən maşın almayacam, bu nitrodu maşınların sürətini artırır. Bunu da alacam, amma əsas budur ki, bu pul qəb verir ki, bizə gələ çoxlu pulumuz ola, bunu aldıqdan sonra bunu maks səviyyəyə qaldırmaq lazımdır. Mən bunu əvvəl oynayanda 10-11 level idi, maşınlarım da çox idi da. Bunu 3 dəfə level eləmişdim. Onun üçün dostlar. Dostlar, bu maşını gücləndirmə eləməyimizə çox az qalıb. Yenə bir kargo gəldi, bu kargonu diamond qutalıb. Onun üçün dostlar, diamondumuz qutalıb, o da verilir. Bunu gücləndirmə eləyəndə deyəcəm dostlar, onun üçün 79 faizini eləmişik, 84 faiz oldu. Biraz da azaldı gücü. Burada da baxın, bu bir şəkli var, maşın verir, sadəcə maşın gəlir kargodan, onu deyir, ondan başqasını demir. Dostlar, maşının özü 99% qaldı. Yəni biz bu maşını özü gücləndirə bilərik. Həm də səviyyəm level up da oldu, baxın, yeni bir yer və 7 ədəd oldu. Bu maşından bir dənə özüm aldım. Ay, 2 dənə aldım. Yenə reklam oldu. Olsun. Bura gücləndirdik. Yeni maşınımız budur. Altı səviyyə oldu. Sıradakı gücləndirməmiz gəlsə deyəcəm sizə dostlar. Dostlar, 9000 pul yığdıq. Hələ 9000-dəyik, 10000-ə olmasına da az qalıb. 10000 dostlar. Buna yenidən alacam. Bu nitrodan maşının su o dövrələrini artırıq. Onu da nə vaxtsa alacam dostlar. Baxın, 50 istəyir. Aldıqsa çoxalır dostlar. 10000-dən bir də bu da açıq.
Reklam izleyip alırım dostlar. Reklam izledi dostlar. Bu videodan da bu kadar dostlar. Özünüzü yaxşı baxın. Sağ olun. Buyurun.